Salam əziz dostlar. Çox xoş gördük sizləri gözəl bir gündə. Bu gün sizə 28-ci məhəllədə, Xırdalanda 28-ci məhəllədə tam mərkəzdə çox qeyd edirəm ki, çox əla bir binada, təmiz səliqəli bir binada Radnoy qanuni 4 otaqlı mənzil çəkib təqdim eləyəcəm. Bura gördüyünüz kimi mənzilin bir yataq otağı, eyvanla yataq otağın arası açılıb. Təmirə ehtiyac var, kosmetik təmirə ehtiyacı var. Burada digər ikinci yataq otağı, buradan eyvana da çıxış var. Gördüyünüz kimi otaqların hər biri genişdir, işıqlıdır. Belə geniş bir də eyvanı var. Qiymət olduqca münasibdir, yaxşı bir qiymətə təklif olunur. Burada evin, bax gördüyünüz kimi geniş, daha bir yataq otağı, hər bir otaq genişdir. Qeyd edim ki, 2 nömrəli, 9 nömrəli prospektə çox yaxın məsafədədir. Çox təmiz səliqəli bir binadadır. Leningrad layihədir, gördüyünüz kimi burada da qonaq otağıdır, geniş bir qonaq otağı var. Qonaq otağında eyvanla arası açılıb və geniş bir otaq olub. Qiymət 75 min manatdır. Bəli, 75 min manatla satışa çıxarılıb. Real alıcılar olarsa plus endirim də olacaq. Sanitar qovşaqlar da ayrı-ayrılıqdadır. Dostlar, siz də öz evlərinizin, mənzillərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizə müraciət edə bilərsiniz. Biz də sizlərə tam yaxından köməkliyi göstərə bilərik. Hər zaman etibar edib güvənə biləcəyiniz ünvandır. Burada mətbəxdir, mətbəxlə də eyvanın arası açılıb. 5 mərtəbəli binanın 1-ci mərtəbəsindədir. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.